Prezident İlham Əliyev oktyabrın 28-də Ağdaş Telekommunikasiya qovşağında yeni yaradılan şəbəkə xidmət mərkəzi ilə tanış oldu. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Qulzadə bildirdi ki, şəbəkə xidmət mərkəzinin yaradılmasında məqsəd nazirliyin bütün xidmətlərini əhaliyə vahid məkanda təqdim etməkdir. Bununla da vətəndaşların vaxt itkisini aradan qaldırmaq, həmçinin xidmətlərə görə dövlət xərclərinə qənaət etmək mümkün olacaq.